Salam, dəyərli dostlar. Hər vaxtınız xeyir olsun. Bildiyiniz kimi, dünən keçmiş müdafiə naziri Rəhim Qaziyev dedilər ki, 17-ci polis bölməsindədir. Nəriman rayon 17-ci polis bölməsinin əməkdaşları tərəfindən həbs olunub, saxlanılıb. Amma bugün bəlli olur ki, Rəhim Qaziyev 17-ci bölmədə yoxdur və Daxili İşlər Nazirliyinin mətbuat xidmətini də heç bir məlumat vermir. İndi biz bağlanırıq, mətbuat konferansına bağlanırıq. Oradan ətraflı məlumatlar alacaq. Bakıda bu dəqiqə mətbuat konferansı keçirilir. Xəbərlər düşür. Dənət bəy, salam. Saat 7-8-dən sonra artıq. Aha, davam edir. 17 ayrı polis bölməsinə getdik. Orada bizə dedilər ki, növbətçi işlərin rəisi, polis mayoru Çingiz Səfərov dedi ki, burdadır, hər şey yaxşıdır, vəziyyət qəlavadır. Biz görüşməyə cəhd elədik, dedik, görüşə bilmədik və bizə çox normal bir şəkildə dedilər ki, burada gözlədik. Bayraq çıxdı. Bayrağı gözlədik, gördülər ki, bir desadalı gəldi. Sonra xayiş elədik, bayrağı da gözləmədik. Biz gəldik, nərim olub baxdılar. Orada artıq koordinasiya eləməyə başladıq. Sonra Rahat Bəyəni zəngiləmişdi. Sonra toplamdan iki elə deyirsən zəngiləmişdilər. Həmin o Rahat Bəyə zəngiləyən növrəyə. Sonra mən də həmin növrəyə ləvədə saxladım. Sonra danışdı. Deyir qədər, mən 17-ci polis bölməsində əməkdaşıyım. Heç bir dəllə rahat olmuyor. Rəhim bəy namazını qurdu. Suyu, dərmanı və narahat edir ki, şəkər xəstəsidir. Yeməyi, içməyi, suyu, dərmanı normal vaxtında qurmalıdır. Deyir, hər şey normaldır, hər şey rahatdır. İstidir, əladır. Heç bir şeydən narahat olmuyor. Cənab Ramil Üsulu, buradan mən sizə şəxsən müraciət edirəm. Bu özbaşınalıqdır. Bu reçetlikdir. Bunun başqadır. Mən şəxsən məsuliyyətdə daşıyım. Məsuliyyətdən sizə deyirəm, mən nə heç kəsə çəkinmirəm, nə qorxmuram. Məni də bax orada saxlayıb gizlədə bilərsiniz, oğraya bilərsiniz, öldürə bilərsiniz. Sizin üçün adam oğramaq, adam öldürmək heç deyil. Çünki Azərbaycanda görünməmiş bir hava var. Görünməmiş hava var. Bir məlumat verir. Heç bir sim qurumlar 102 məlumat vermir, 17-ci polis məlumat vermir. Bakının baş polis idarəsi deyir, təzədən getdiyirəm 17, deyirəm, ay qardaşım, ay əzizim, sən baş polis idarəsisən. Bu 17-ci polis bölməsi, Nərmanov polis bölməsi, 11 dənə Azərbaycanın ərazisində olan rayonların bütün polis bölmələri sizin tabiəçiliyindədir. Sən məni göndərsən, zəng gəlib buradan. Deyə bilmirsən ki, haradadır. Və əgər siz... Mən söz tapa bilmirəm. Bu qədər. Şimdi... Çox sağ olun. Hə, buyurun, Lanzət bəy. Bu məlumat verdi və sözünü də onunla çatırdı ki, söz tapa bilmirəm. Valla tapa bilmirəm. Əslində, böyük bir ölkədə sözün bitimliyi damana gəlmişdir. Ölkədə nələr baş verdiyinə ağlınızdan, düşüncəmizdən keçiririk. Ağlamaqdan cavab ala bildirik. Nə siyasətdir, Daxili İşlər Nazirliyi, Təhlükəsizlik Nazirliyi, adam oğurmaqla məşğuldur. Vətəndaşı evindən, parkdan, küçədən, maşın idarə etdiyi yerdən, dükkanın arxasından götürürlər, naməlum istiqamətlərə aparırlar. Vətəndaşın tolu mədrəbası qalır bu yollarda. Bilib o bölməyə, bilib bu idarəyə, baş polis idarəsinə, Daxili İşlər Nazirliyinə. Orada da polkovniklər, mayorlar çıxırlar vətəndaşın qohum mədrəbasına aldıqmaqla məşğul. Elə gözləri olanlar qarşı. Hamımızı inandırdı. Hamımız inandırdı ki, bunu aparmışsan, bax, bunu indi yaxşı, biz sabah bir adi vətəndaş, bax ki, Rəhim Qaziyev olmasın, bir Həsənov olsun. Onu buldurlar, maskalılar gəlib evindən, ailəsinin yanından oğruyu aparsalar. Onun qohum əqrəbası neyinə məlidir? Yenə də həmən idarələrin qalarında qalmaz. Bilmir ki, bunu siyasi sözlərinə görə aparıblar, töktürətliyi, cinayət əməlinə görür.
apardılar. Qanunvericilik var. Qanunvericiliğin ən o baraca tərəflərinə əməl etmək lazımdır. Demirəm yüksək. Vətəndaşı aparmışsansa, imkan verməlisən, o öz ailəsi ilə əlaqə saxlasın, telefon əlaqəsi saxlasın. Onun ən azı hansı bölmədə olması barəsində öz ailəsinə xəbər versin. Ailənin uşağı var, qadını var. Ailə bilməlidir ki, onun uşağını, onun ailəsinin başçısını rəsmi orqanlar aparıbdırmı, ya quldurlar aparıbdırmı? Quldurlar aparıbdırsa ona uyğun olaraq addımlar atmalıdır, Daxili İşlər Nazirliyinə şikayətlər etməlidir. Deməkdir ki, polis aparıbdırsa, bilməlidir rahatdır ki, dövlət orqanı aparıbdırır. Sabah bundan nə səbəbə aparıldığını soruşa biləcək. Gəlib çıxmışıq, bilə bir dövrə ki, bu qanun tərəfləri heç biri əməl olunmur.